Xoş gördük əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bir daha hər birinizi İksal İnternet Televiziyasının efirindən salamlayıram. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi bugün də studiyamızda qonağımız var. Qonağımız Yeni Azərbaycan Partiyası Binəqədi Rayon Təşkilatının sədri Vüsar İsmayılovdur. Vüsar mənim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Xoş gördük. Təşəkkür edirik dəvətimizi qəbul edib bugün studiyamızın qonağı olmuşsunuz. Vüsar müəllim, həqiqətən də biz tarixi bir günü arxada qoymuşuq. Bilirik ki, 10 may tarixi Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümüdür və həqiqətən də Ulu Öndər bugün müasir və müstəqil Azərbaycan dövlətinin qurucusudur və mən istərdim bir ziyalı kimisinin də fikirlərinizi öyrənim ki, Ulu Öndər Azərbaycan xalqının qəlbində hansı portreti yaratdı? Çox sağ olun Könül xanım, təşəkkür edirəm əvvəla studiyanıza dəvət etdiyinizə görə və bu maraqlı suala görə də xüsusən təşəkkür edirəm. Əvvəla Ulu Öndərin bəli, dünən bütün Azərbaycan ictimaiyyəti 99-cu il dönümünü böyük təntənə ilə qeyd elədi, Ulu Öndərin xatirəsini ehtiramla yad elədi. Ulu Öndər Azərbaycan xalqının tarixində misilsiz xidmətlər göstərmiş tarixi şəxsiyyət olaraq, təbii əbədi insanların qəlbində yaşayacaq bir şəxsiyyətdir. Ulu Öndər çox haqlı qeyd elədiniz. Ümumiyyətlə, müstəqil Azərbaycan dövlətinin qurucusu ifadəsi təbii ki, Ulu Öndərlə bərabər əlbəttə ki, işlənir bu ifadə. Ona görə ki, Ulu Öndər 60-cı illərdən sonra, yəni onun işlədiyi fəaliyyəti dövründə həmişə onun fəaliyyətində bir millilik dayanırdı. Heydər Əliyevin əsasən o böyük bir milli düşüncəyə sahib olan bir insan həmişə milli ideologiya onu həmişə düşündürüb. Və bu baxımdan hətta mən sizə bir məsələ deyim, Ulu Öndərin həyat fəaliyyətinə nəzər yetirərkən siz dediyiniz, qeyd etdiyiniz kimi onun ümumiyyətlə siyasi portretinə diqqət yetirərkən ilk gənclik illərindəki müxtəlif təbii dövlət təhlükəsizlik orqanlarında, daxili işlər orqanlarında çalışdığı, işlədiyi o bəzi vəzifələri yəni istisna etsək, amma rəhbər vəzifəsinə şansı yüklədi. Sovet dövründə hesab edirəm ki, bu çox nadir bir hadisə idi. Dövlət Təhlükəsizlik Komitəsinə rəhbər təyin olunanda və o dövrlərdə deyək ki, Sovet ölkəsində bu komitəyə Azərbaycanlının təyin olunması əlbəttə ki, yəni o dövrdə fəaliyyət göstərən biz nəzərə alsaq ki, SSR deməli ittifaqın bir tərkib hissəsi idik. Ya Rus olmalı idi, ya qeyri bir millətin demək nümayəndəsi olmalı idi, amma Azərbaycanlının bu komitəyə rəhbər təyin olunması əlbəttə ki, nadir hadisə idi və o komitədə də mütləq müxtəlif deyək ki, millətlərin nümayəndələri daha çox çalışırdı, nəinki azərbaycanlılar. Hətta bizlə bu gün düşmən deyək ki, münasibətdə olan ermənilər də o komitədə daha çox təmsil olunurdu, nəinki azərbaycanlılar. Bax Heydər Əliyev o vaxt komitə rəhbəri o təyin olunandan sonra böyük bir demək orada islahatlara başladı. Əlbəttə ki, o islahatlar o vaxtları görünən təbii ki, tərəf deyildi. Yəni, Ulu Öndər və çox böyük uzaq görənliklə orada milli kadrların həmin komitədə işə cəlb olunmasına və onlara müəyyən şərait yaratdı. Yəni. Bax, bu özü ilk addım olaraq Heydər Əliyevin o tutduğu vəzifədə Azərbaycana və azərbaycanlılığa verdiyi ilk töhfələr idi. Və sonradan bilirsiniz ki, 69-cu ildə ki, Mərkəzi Komitənin 14 iyun plenumunda birinci katibi təyin edildi və birinci katib təyin olunandan sonra artıq müstəqil Azərbaycanın bax, dövlət quruculuğu prosesi hesab edirəm, məhz o dövründən başladı. Əslində, o 90-cı illərdən sonra yox, məhz o illərdən başladı. Burada çox şaxəli işlər həyata keçirilməyə başladı. Yəni, artıq Heydər Əliyevin qəlbində Azərbaycanla bağlı olan arzular üçün artıq bir mühit şərait yaranmışdı. Heydər Əliyevin tutduğu vəzifə ona imkan verirdi ki, o qəlbindəki arzuları həyata keçirə bilsin. Təbii ki, o milli kadrların yerləşməsi bu prioritet idi. Bunlar daha da davamlı və biraz da geniş formada həyata keçirilməyə başladı. Və hətta bizim indi həmişə çox böyük onu minnətdarlıq istəyilə Azərbaycan xalqı da qeyd edir ki, nə qədər bizim gənclərimizin o vaxt Sovet İttifaqında onlar təhsil almaq üçün Sovet İttifaqının müxtəlif ölkələrindəki ali məktəblərə göndərilirdi o gənclər ki, onlar orada təhsil alıb yaxşı mütəxəssis kimi, kadr kimi onlar Azərbaycana qayıtsınlar. Və bu istiqamətdə
bu işler görülmeye başladı. Ve Heydər Əliyev o dövrlerde Mərkəzi Komiteye birinci katib təyin olundu ki, aslında Azərbaycanın iqtisadi vəziyyəti de çok ağır idi. Hatta Azərbaycan bir ölkə olarak SSR İttifaqının vətəndaşları tərəfindən de tanınmırdı. Aslında Azərbaycan haqqında Sovet vətəndaşlarında bilgi az idi. Yəni məlumatsız idilər. Yəni bu da ondan ileri gəlirdi ki, dediyimiz kimi, əslində rəhbərlikdə təmsil olunanlar milli kadrlar deyildilər ki, və eyni zamanda da yəni Azərbaycanı gərək sevən bir insan olmalı idi ki, Azərbaycanın deyək ki, ucalmasında, onun iqtisadiyyatının ümumiyyətlə formalaşmasında bir xidmət göstərmiş insan olsun ki, təbii ki Azərbaycanda tanıla bilsin. Bu baxımdan Heydər Əliyev həqiqətən də artık o istiqamətdə fəaliyyətə başladı. Biz bilirsiniz ki, aqrar bir ölkə idi və kənd təsərrüfatı sürətlə inkişaf eləməyə başladı. Burada da bir incəliyi qeyd eləmək istəyirəm ki, əslində o vaxtları, elə o vaxtda Azərbaycanın əslində Bakı deyəndə neft faktoru əsasən diqqəti cəlb eləyirdi. Amma Heydər Əliyev o diqqəti yayındırdı əslində. O vaxtları elə bütün diqqəti yönəltdi kənd təsərrüfatının inkişafına və bu kənd təsərrüfatının inkişafı əlbəttə ki, orada da çox böyük uğurlar əldə elədi. O vaxtı Sovet İttifaqının rəhbəri bir neçə dəfə Bakıya gəldi, Azərbaycanın iqtisadi uğurlarına görə təltif elədi. Kənd təsərrüfat sahəsindəki əldə olunan uğurlara görə Azərbaycan dəfələrlə təltif olunubdur. Yəni bu məhz Heydər Əliyevin əslində böyük xidməti idi və eyni zamanda da təbii ki biz kənd təsərrüfat sahəsində böyük uğurlar əldə eləmək Azərbaycana təbii deyək ki ehtiyatları yaranırdı və bu ehtiyatlardan da səmərəli istifadə olunurdu. Sosial infrastrukturun yaxşılaşmasına və Heydər Əliyevin dövründə Bakı şəhərində nə qədər yeni binalar inşa olundu, yaşıllaşdırma sahəsində çox mühüm işlər həyata keçirildi, bir sözlə Bakı yenidən quruldu və tədricən artıq Sovetlər İttifaqında Bakı haqqında, Azərbaycan haqqında artıq məlumatlar dolaşmağa başladı Sovet məkanında. Artıq, belə deyim də, tanınmayan Azərbaycan tanınmağa başladı. Bunu da dediyim kimi, əslində buna çox yanaşma, bir fundamental yanaşma oldu. Yəni, uzun müddət bir strateji, bir hədəf kimi götürmüşdü bunu Cənab Prezident Ulu Öndər Heydər Əliyev. Ona görə ki, orada təkcə bir sahə yox, mədəniyyət sahəsi, incisənət sahəsi, yəni müxtəlif dediyimiz kimi milli kadrların, əlbəttə, formalaşması və s. iqtisadi inkişaf və hətta ordu quruculuğu prosesinə də sanki o vaxt uzaq görənliklə biz həmişə indi qeyd edirik hərbi liseyin ibtidai hərbi liseyin ilk dəfə o vaxtları çox bu çətin bir proses idi və onun o vaxtları imkan verməzdilər. Onun Azərbaycanda yaranmasına qətiyyən imkan vermirdilər. Məsələn, var idi, göndəri də get Suvarov məsələn məktəbində oxu. Var da bu nəyə görə məsələn kifayət edər. Azərbaycanda yeni bir hərbi məktəbin yaranmasına nə lüzum var? Deyək ki, bu cür bəhanələrlə təbii ki, qarşısını almağa çalışırdılar. Amma Heydər Əliyev böyük bir məharətlə, yəni böyük bir deyim, siyasi bir ustalıq göstərərək o dövrün rəhbərlərindən belə bir icazəni almağa müvəffəq oldu. Və bu gün də həmin o kadrlar, hərbi deyək ki, o liseyin kadrları nə qədər hamısı 44 günlük vətən müharibəsində şəhid oldular. O zabitlər, oranı qutaran kursantlar, onlar hamısı, bax görürsünüz, vətən müharibəsinin qəhrəmanına çevirdilər və 44 gün ərzində bizim torpaqlarımızı işğaldan azad elədilər. Mən burada bir məsələdə, məsələn, mən sizə xatırlayayım. Heydər Əliyev o vaxt Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri işləyərkən, yəni hərbidən söhbət düşmüşkən bunu xüsusi xatırlamaq istəyirəm. O vaxtları bilirsiniz də, Sovet İttifaqı artıq dağılandan sonra bütün Azərbaycanda Sovet İttifaqına məxsus olan hərbi hissələrdə olan silah sursatlar hamısını öz ölkələrinə daşıyırdılar. Bəs Naxçıvanda da hərbi hissələrdən olan silah sursatı götürmək istəyəndə mən onda yaxşı xatırlayıram ki, Heydər Əliyev buna imkan vermədi. Və onlara bəyan elədi ki, Azərbaycan da Sovet İttifaqının bir tərkib hissəsi olub, şübhəsiz ki, Sovet iqtisadiyyatına Azərbaycan da tövbəsi olub. Yəni bir respublika olaraq, yəni Sovet İttifaqının iqtisadiyyatının belə deyim də formalaşmasında rolu olan bir ölkə olub. Yəni Azərbaycanın haqqı yoxdurmu ki, o hərbi silah sursatdan bugün istifadə eləsin, onun öz ölkəsinə qalsın. Və uzun yəni danışıqlardan sonra Heydər Əliyev buna nail ola bildi. Həmin o silah sursat sonradan Naxçıvanın müdafiəsinə
deməsi müdafiəçi üçün istifadə edildi. Və o vaxt uzaq görənliklə buna da nail oldu və həmin bir dənə texnika, yəni nə o tank, BT, yəni hansı ki Rusiya deyək ki hərbi hissəsinə məxsus idi, onların hər biri elə Naxçıvanda da qaldı. Yəni onları belə dediyim kimi uzaq görənliklə Heydər Əliyev bunları edirdi ki, bax bu günümüz üçün o bütün addımlar. Məsələn belə götürək Sovet dövründə təhsil almış o gənclər milli azadlıq hərəkatı dövründə öndə gedən bir çox gənclərin, o meydanda olanların bir çoxu o dövrdə təhsil almış gənclər olubdu. O insanlar olubdu. Heydər Əliyev, yəni ümumiyyətlə daxilində bir belə deyim də milli düşüncə ilə yaşayan insanlara həmişə Heydər Əliyev hörmət edib. Bəli. Baxın arxivə də belə nəzər yetirəndə Heydər Əliyevlə bağlı bax nə qədər bizim tanınmış şairlər, yəni belə deyək, milli düşüncədə olanlar, Azərbaycanı azad, müstəqil görmək istəyən adamların hər birinə Heydər Əliyev hörmət göstərib. Onları bir çox faciələrdən, bəlalardan qurtarıb. Vaxtı ilə yəni Sovet ideologiyası imkan vermirdi bunlar sərbəst fikirlərini ifadə edə bilsinlər. Gizli fəaliyyət göstərilən hər birinə də Heydər Əliyev şərait yaradırdı. Məsələn, bunların heç birini, yəni Heydər Əliyev belə deyim də, təhlükə altına atmırdı. İstəsəydi, yəni təhlükə altına ata bilərdi. Yəni Sovet ideologiyası bunu tələb edirdi. O da Sovet İttifaqının Azərbaycan Komünist Partiyası Mərkəzi Komitənin rəhbəri idi. Amma Heydər Əliyev bunları qoruyurdu. Onlar da sanki bəziləri bəlkə də hiss edirdi, bilirdi, amma bəziləri də heç bilmirdi ki, onları qoruyucu bir əl var. Qoruyan bir əl var, bir dəstək var. O kim idi? O Heydər Əliyev idi. Bu, bugünümüz üçün. Görürsünüz. Yəni, demək istəyirəm ki, Heydər Əliyevin bütünlükdə həmişə, bax, xalqın ümumiyyətlə də bir tanıdılmasında, bu millətin tanıdılmasında xidməti olan hər bir kəs Heydər Əliyevin dostu idi. Baxın, sənət adamların çoxuna. Həqiqətən də ən maraqlı məqamlardan biri o idi ki, Ulu Öndər istənilən bütün sahəni çox yaxından mənimsəmişdi və o sahənin ən xırda detallarından belə xəbəri var idi, bilirdi. Tamamilə doğrudur. Məsələn, elə bir sahə yoxdur ki, orada biz Heydər Əliyevə müraciət eləsək, Heydər Əliyev bütün sahələrdə var. Bəli. Hər bir sahədə var. Bəli, bəli. Biz, bəli, bütün sahələr haqqında əvvəla özünün müfəssəl bir bilgisi, məlumatı var idi və o sahələrin inkişafında da xüsusi xidməti var idi. Hər bir, elə bir sahə yoxdur ki, o sahə Heydər Əliyevin nəzərindən kənarda olsun. Elə bir sahə yox idi. O ümumiyyətlə kompleks yanaşırdı bütün məsələlərə. Yəni hər bir görürsüz nə qədər onun dövründə məsələn olan deyək ki, heykəllər bizim klassik ədəbiyyatımızın məsələn nümayəndələrinin heykəllərinin qoyulması və s. Bilirsiniz, yəni Heydər Əliyev ümumiyyətlə incə sənətə bağlı adam idi, mədəniyyətə bağlı insan olubdu. Biz onunla bağlı çəkilmiş indi filmlərdə də o xatirə görürük ki, Heydər Əliyev nə qədər incə sənətə, mədəniyyətə bağlı bir insan idi və o sahənin inkişafına da xüsusi önəm verir. Məsələn, o dövrlərdə onun rəhbərliyi elə dövrlərdə nə qədər Azərbaycan sənət adamları o vaxtları SSR xalq artisti adına o vaxt ən yüksək ali adı idi sənət adamı üçün məsələn o adları alırdılar. Yəni bu əslində bu sahələrin inkişafında xüsusən Heydər Əliyev xüsusən maraqlı idi və o sahələrin inkişafına da dediyim kimi xüsusi önəm verirdi və çalışırdı ki bu sahələr inkişaf eləsin. Çünki o sahənin inkişafı dediyimiz kimi Azərbaycanın tanıdılmasına bilavasitə xidmət edirdi. Aydındır, Vüsal müəllim, bayaq çox düzgün qeyd etdiniz ki, həqiqətən də Ulu Öndərin hakimiyyətdə olduğu dövrdə ən əsas prioritetlərdən biri də milli kadrların yetişdirilməsidir və mən təbii ki, Məndeyli bu bütün dünyaya bir bariz nümunəsidir ki, ən uğurlu kadrı ölkə başçı cənab İlham Əliyevdir ki, və bu gün də biz onun həyata keçirdiyi islahatların şahidiyik. Mən bu kontekstdən yanaşaraq belə bir suala müraciət etmək istərdim ki, ümumiyyətlə bu gün biz bilirik ki, bir çox sahələrdə islahatlar həyata keçirilibdir və yeni Azərbaycan partiyası da xüsusilə burada da islahatlar həyata keçirildi və əldə olunan perspektivlər ümumiyyətlə nələrdən ibarətdir? Bununla bağlı fikirlərinizi öyrənmək istərdim. Əvvəla qeyd edim ki, siz o fikri də çox dolğun ifadə elədiniz. Əlbəttə ki, milli kadrlardan söz düşmüşkən hesab edirəm ki, Heydər Əliyevin ümumiyyətlə çox şaxəli fəaliyyətinin bir tərkib hissəsi də Azərbaycan xalqına bəxş etdiyi töhfələrdən biri də məhz cənab Prezidentimiz İlham Əliyevin 2003-cü ildə prezidentliyə namizədliyinin irəli sürülməsi idi ki, cənab o vaxt Ulu Öndər tərəfindən Azərbaycan xalqına müraciət edərkən və İlham Əliyevə özüm qədər inanıram ifadəsi işlətdi və Azərbaycan xalqına müraciət elədi. Əslində Azərbaycanın məhz bugününü məhz İlham Əliyevin şəxsində daha parlaq görürdü və doğrudan da Ulu Öndərin ruhu şaddır ki,
Cənab Prezidentimiz ulu önlərin arzularını artıq həyata keçirir. Məs bilirsiniz ki, indi Cənab Prezident məs dünən Şuşa şəhərində olarkən də Azərbaycan xalqına müraciət edərkən də jurnalistlərin verdiyi suallara cavab verərkən də, yəni o fikri xüsusilə də qeyd elədi ki, müstəqil Azərbaycan dövlətinin qurucusu olan məs Heydər Əliyevin bu gün ruhu şaddır. Və bu gün həm də şəhidlərimizin də ruhu şaddır, ulu önlərin də ruhu şaddır. Və doğrudan da Heydər Əliyevin ən böyük arzularından biri Qarabağı, o ümumiyyətlə Qarabağsız Azərbaycanı təsəvvür etmirdi. Və nəzərə alsaq ki, Qarabağında tacı Şuşa salır və bu baxımdan da yəni məşhur filmlərdə biz onu tez-tez görürük televiziya ekranlarında ki, ulu önlərin məcburi köçkünlərlə görüşü zamanı ki, işğal olunmuş vaxtdan rayonların bir-bir adını çəkərək qeyd edir ki, vaxt olacaq bu rayonlar geri qayıdacaq. Onu görürdü sanki və ona görə də o güvənirdi, bilirdi ki, İlham Əliyev onun siyasi kursuna sadiq olacaq. Bu siyasi kurs xalqı xoşbəxtliyə aparan bir siyasi xəttdir. Və bu siyasi xəttə əsas götürdü və Cənab Prezident də qeyd elədi ki, mən həmişə bu xəttə sadiq olmuşam və Prezident seçilərkən də xalqa müraciətində də dedi ki, mən əsasən mənim yolum Heydər Əliyev yoludur. Və o yolla Cənab Prezident getdi və hamımızın artıq gözü qarşısında böyük biz qələbə sevincini yaşamış olduq. Mən sizə deyim ki, Cənab Prezidentimiz bir çox sahələrdə ulu öndərin arzuladığı kimi Azərbaycanı görmək necə istəyirdi, ulu öndər necə görmək istəyirdi. Bax, bu istiqamətdə Cənab Prezident ardıcıl bir fəaliyyət qurdu və bu fəaliyyət onun apardığı islahatlarda konkret özünü yəni, bariz şəkildə təcəssüm etdirir. Və bir çox sahələrdə aparılan islahatlar təbii Yeni Azərbaycan Partiyasından da yan keçmədi. Əslində, ölkədə indi bir çox sahələrdə şəffaflığın təbin olunması üçün institusional layihələr həyata keçirildi ki, vətəndaş məmur münasibətlərində yaranmış bəzi neqativ hallar var idi. Bunların aradan qaldırılması üçün müxtəlif layihələr həyata keçirildi. İnstitusional layihələr dövlət idarə etməsinin təkmilləşdirilməsi baxımından. Yəni, bu demək istəyirəm ki, islahatlar bugün də təbii davam etdirilir. Bugün də o islahatlar davam etdirilir. Amma əslində aparılan islahatların ruhunu xor olmalı idi. Yəni, Yeni Azərbaycan Partiyasında da bu islahatlar aparılmalı idi ki, bu islahatlar da ölkədə aparılan islahatlara adekvat olmalı idi. Və bu baxımdan məhz 2021-ci ildə, yəni biz artıq müharibədən, deyək ki, müharibə o da qələbənin sevincini yaşayırdıq. Məhz bu sevinci yaşadığımız günlərin birində, yəni 2021-ci ilin martın 5-də Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı keçirildi. Və qurultayda da çox önəmli qərarlar qəbul olundur və orada əsasən islahatlara başlanmasıyla bağlı artıq orada qərar verildi. İdarə etmə forması dəyişdi. Bilirsiniz ki, Yeni Azərbaycan Partiyasında 7-ci qurultaya qədər icra katibliyi institutu fəaliyyət göstərirdi. Amma artıq bilirsiniz ki, orada artıq bu mərkəzi aparat artıq fəaliyyət göstərir. Əslində yeni bəzi şöbələr, yəni yeni şöbələr də yaradıldı və bəzi şöbələr hansı ki, artıq demək olar ki, bugün üçün fəaliyyəti, yəni bugündən uzlaşmayan sahələr var idi ki, onlar ləğv edildi. Yeni sahələrlə bağlı, demək orada yeni artıq şöbələrin yaradılmasından bağlı qərarlar verildi. Partiyanın yenidən, yəni nizamnaməsində müəyyən dəyişiklər oldu. Partiyanın yeni əsasnaməsi əlbəttə ki, təsdiq olundu. Artıq bu günləri yeni qəbul olunmuş yəni qərarlar hesab edir ki, çox mütərəqqi qərarlardır və bu qərarlar partiyanın bilavasitə inkişafına yəni gətirib çıxaracaq. Son vaxtlar bu islahatlar əlbəttə ki, birinci mərkəz aparatda aparılan islahatlar, rayon təşkilatlarında da belə islahatlar aparılır. Bilirsiniz ki, Bakı şəhərində də rayon təşkilatlarının sədirləri, yeni sədirlər təyin olundu. Respublika sədirləri də orada da yeni dəyişikliklər oldu. Artıq yeni dəyişikliklərdən biri ondan ibarətdir ki, artıq sədirlər konfransda yəni seçilmirlər, təyin etməklə vəzifələrə təyin olunurlar, vəzifədən azad olunurlar. Hesab edirik ki, bu da yeni belə deyək ki, bir baxışların
əlbəttə ki, formalaşmasına səbəb olacaq və hər bir təyin olunan kadrın məsuliyyətinin artırılmasına gətirib çıxaracaq. Yəni, təyin olunan şəxs anlayacaq ki, o bir konferansda seçilmir, yəni haradasa bir 4 ildən sonra bir müddətə seçilmir. Yəni o işində bir səhvə, nöqsana yol verəcəksə, o öz vəzifəsindən hər an azad oluna bilər və yaxud da ki, əksinə yaxşı uğur əldə eləyə bilərsə, təbii ki, partiya tərəfindən onun fəaliyyəti təqdir oluna bilər. Hesab edirik ki, bax bu aparılan islahatlar qeyd etdiyim kimi Yeni Azərbaycan partiyasında bir yeni bir mərhələnin başlanğısını qoydu. Artıq demək olar ki, partiyada çox artıq fəallaşma biraz da artıbdır. Son vaxtlar yəqin siz bunu müşahidə edirsiniz. Tədbirlərə yanaşma tamamilə başqadır. Yəni belə deyək ki, biraz müasir deyək ki, yanaşmadır. Eyni zamanda da hər bir tədbirin keyfiyyəti daha çox indiki dövrdə partiya rəhbərliyini daha çox ciddi düşündürür. Yəni partiyanın eləsində qəbul etdiyi qərarların əsas mahiyyəti də bundan ibarətdir ki, partiyada kəmiyyət daha çox keyfiyyət məsələsi hər bir partiya funksionerini ciddi düşündürməlidir və bu fəaliyyətini də bu yöndə qurmalıdır. Bilirsiniz ki, orada bəzi qurumlar ləğv olunsa da, amma Gənclər Birliyi yeni bir tərkibdə fəaliyyətini daha da deyək ki, davam etdirmək üçün daha da genişləndirdi və orada yeni baxışlara malik olan gəncləri partiyanın Gənclər Birliyinin rəhbərliyinə gətirildi. Onlar da çox mən hesab edirəm ki, operativ fəaliyyət göstərirlər. Partiyanın Gənclər Birliyinin rəhbərliyi ilə də bizim Binəqədi rayon təşkilatında da biz tədbir keçirdik, gənclərlə görüş keçirdik. Ölkəmizin ən mühüm aktual məsələlərini onlarla bir yerdə müzakirə etdik, çözdük, onları maraqlandıran suallara partiyanın Gənclər Birliyinin rəhbərliyi ilə bir yerdə onları cavablandırdıq və bu məsələ Respublika da partiyanın yəni gənclərlə bağlı apardığı işlərə adekvat olaraq Binəqədi rayon təşkilatında da bu işləri ardıcıl şəkildə, mərhələli şəkildə biz aparırıq. Əlbəttə ki, partiyamızın gələcəyi yəni gənclərlə tamamilə bağlıdır. Çünki onlar bugün müasir dünyanın da baş verən proseslərdən xəbərdardırlar. Və mən son vaxtlar görürəm ki, bizim gənclərimiz sosial şəbəkələrdə də xüsusilə aktivlik göstərirlər. Baş vermiş hadisələrə dərhal ağıllı və müdrik səsinə reaksiya verə bilirlər. Əlbəttə ki, bunlar bizi çox sevindirir. Hesab edirəm ki, partiyamızda çox fəal bir gənclik formalaşır və bu gənclik bizim partiyamızın xoş gələcəyindən xəbər verir. İnşallah. Təşəkkür edirik Füsar müəllim fəaliyyətinizdə. Bol-bol uğurlar arzu edirik sizə. Çox sağ olun. Təşəkkür edirəm Şahan xanım. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın qonağı Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Vüsar İsmayılov idi. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.